Türkiyədə baş verən yanğınlar hər birimizi kədərləndirir. Bir neçə gündür davam edən yanğınlardan əziyyət çəkən Türkiyəyə hamı bir şəkildə dəstək nümayiş etdirməyə çalışır. Gələcəyə nəfəs kampaniyası çərçivəsində minlərlə insan Türkiyənin ekoloji durumunu yaxşılaşdırmağa töhfə verməyə çalışır. Türkiyədə baş verən yanğınlardan sonra ölkədə meşə zolaqlarının bərpası üçün başladılan ağac əkmə kampaniyasına sosial şəbəkələrdən birində rast gəldim və həm qardaş ölkənin təbiətinə, həm də ümumiyyətlə təbiətə biganə qalmamaq üçün mən də bu kampaniyaya qoşuldum. Aysel Əliyeva Türkiyəni yaşıllaşdırmaq və yanğından zərər görən ərazilərə yenidən can vermək üçün 10 ədəd fidan bağışlayıb. Hazırda dar gündə qardaşa dayaqdır qardaş deyib kampaniyaya yüzlərlə azərbaycanlı qoşulub. Fidan bağışlama aksiyasının məqsədi məhv olmuş meşələri tez bir zamanda bərpa etməkdir. İstədiyiniz fidan bağışlama web səhifəsinə daxil olub, qardaş ölkəyə siz də nəfəs ola bilərsiniz. Bunun üçün fidan əkmək istədiyiniz şəhərin adını qeyd etmək və müəyyən məbləğdə pul ödəməyiniz kifayətdir. Ülviyə Kamran Səfər Nəzirov, İTV Xəbər.